dostlarımız, bu erməni kilsəsidir, bu şərəfsizlərin. Bu erməni şərəfsizlərin kilsələri. Bu şərəfsiz ermənilərin kilsələridir. Baxın. Əziz dostlarımız. Bu onların mollaları, oğraçları, alçaqları, ermənilərin şərəfsizləri. Biz tezliklə mən şəxsən bu dəqiqə erməni kilsəsinə girərək Allah birdir, din ayrıdır, burada Allah evidir. Ancaq biz sözümüzü hər bir zaman demişik, deyəcəkdir. Qarabağ Azərbaycanındır. Qarabağ Azərbaycan dövlətindir. Erməni şərəfsizlərin bayraqlarını kilsələrin qarşısında yandıracağım ben. Mən Azərbaycan dövlətimlə, dövlətçiliyimlə hər bir şey təxir etmişəm. Bizim cənab prezidentimiz həmişə sülhə hazır olur. Biz sülh yolu ilə də torpaqlarımızı, işğal olmuş torpaqlarımızı azad edəcəyik. Müharibə yolu ilə də hazırıq. İşğal olmuş torpaqlarımızı azad etməyə çox az qalıb. Bəli, tezliklə Azərbaycana məxsus olan Qarabağımızı tezliklə alacaq. Əziz dostlarımız, bax bu arxamda bunların kilsələridir, erməni dılğırların, şərəfsizlərin kilsələridir. Bu da onların bayrağıdır. Ayağımın altına da salmışam bayraqlarını. Onların mollalarından pəncərəsidir. Qorxmadan bu hərəkəti edirəm. Ona görə ki, bizim işğal olmuş torpaqlarımızı tezliklə azad etmədilər. O Qarabağlar, torpağımız Azərbaycanın işğal olmuş torpaqları Azərbaycan dövlətinə, Azərbaycan xalqına, Azərbaycan Respublikasına məxsus olan torpaqlarımızdır. Təbii ki, biz cənab prezidentimizin gücü ilə, siyasəti ilə, tezliklə torpaqlarımızı azad olunacaq. Mən buna ümidəm və bəyan edirəm ki, Azərbaycan xalqına ki, gözəl xalqımıza ki, biz tezliklə Azərbaycanımızın işğal olmuş torpaqlarını azad edəcəyik inşallah. Mən üzümü tutaraq buradan qara qüvvələrə, dırnaq arasında müxalifətçilərə demək istəyirəm ki, getsinlər xarici ölkələrdə, erməni kilsələrində, erməni səfirlərinin qarşısında, erməni diasporların qarşısında, erməni bu bayraqlarını, bu şərəfsiz bayraqlarını yandırsınlar, ayaqlarını, bax ayağımı qoymuşam, necə trepka kimi bu şərəfsiz, bu dünya üzərində, dünyalarda heç dalğalanmayan bu bayraqdır. Bu dalğalanmayan bu bayraqdır. Ona görə mən sizə üzümü tutaraq demək istəyirəm ki, əziz dostlarımız, bu yandan səs gəlir, ona görə qorxmuram gəlir. Mən bunların bayraqlarını tezliklə burada yandırım ki, dostlarımız.
Bu erməni bayrağı bələnçinə yanmalıdır. Şərəfsizlər də onlar. Bizim işğal olmuş torpaqlarımızı tezliklə azad eləməlisiniz, şərəfsizlər. Allahın evi olmasına görə dinimiz ayrıdır. Allah birdir. Ona görə hücum eləyə bilmirəm. Ancaq sözümü kilsələrinin də içində dedim ki, bizim işğal olmuş torpaqlarımızı tezliklə azad eləməlidir. Bələnçinə yanmalıdır onların bayraqları. Şərəfsiz bayraqları, şərəfsiz bayraqları. Ar olsun sizə. Puh! Onlar ermənilər dualar okuyurlar bizlere, ibadet edilir. Ancaq işğal olmuş torpaqlarımızı tezliklə azad edilir. Qorxaq millətdirlər. Bizim millət ancaq qeyrətli millətdir. Allaha baş əyməklə deyil, insanları qırdılar. Xocalıda nə qədər şəhidlərimiz oldu. Xocalıda nə qədər şəhid oldu, nə qədər millət qırdılar. Allah bunların toxumunu kəssin, dinini kəssin.